Qəbələnin Vəndam kəndində yaşayan 59 yaşlı Almaz Qasımov 15 minə yaxın sakini olan bu kəndin içməli su, qaz xətlərinin, elektrik dirəklərinin və kənd daxili yolların bərbat vəziyyətdə olmasından şikayətçidir. 1961-ci ildən kənddə dağdakı soyuq bulaqdan çəkilən su xətti ana xətdən gizli çəkilən 7 əlavə xət hesabına tam yararsız vəziyyətə düşüb. 3 ildir ki, kəndə çəkiləcək qaz çəkilib bitməyib. Üstəlik qaz və su xətlərinin bir-birinə yaxın çəkilməsi özü də sakinlər üçün problemə çevrilib. Qabağa qışa gedin, yay idi, əkin sahələri lazım suvaymaq. Kimsə axı, bir iki dənə xiyarın, pomidorun, neyinsə axı yetişdirməlidir, haradansa su gətirməlidir axı. Kəndin ərazisində olan 100-dən çox 10 min voltluq elektrik ötürücülərinin dirəklərin 55 ilə yaxındır ki, yenisi ilə əvəzlənməməsi onların ya çürüməsinə, ya da yıxılıb sakinlərin heyətlərinə, evlərinə ziyan vurması ilə nəticələnir. Həyətyanı sahələrdə yerləşən çürümüş taxta dirəklər isə müxtəlif dayaqların sayəsində hər an baş verəcək təhlükədən qorunur. Hər an uçmaq təhlükəsi altında olan 10 min voltluq elektrik dirəklərinin əksəriyyəti gördüyünüz kimi kənddə evlərin həyətində yerləşir. Evlərə çəkilən 100 voltluq elektrik cərəyanları gördüyünüz kimi ağaclara bağlanaraq oradan evlərə çəkilir. Vəndam kəndi mərkəzdə yerləşsə də kənddən paytaxta gedən marşrutlar olmadığından Şəkinin sərnişin daşıma avtobuslarından istifadə olunur ki, bu da qiymət baxımından 2 dəfə artıq baha başa gəlir. Keçən illərim o güclü leysanda burada bir nəfər dünyasını verişdi. Onu biz zulümdən gətirdik qəbirstanlığa dəfn eləməyə. İşsizlik problemi ilə yanaşı kənddə malqaranın otarılması üçün də boş otlaq sahələrinin bələdiyyə tərəfindən satıldığını deyən sakinlər artıq bu təsərrüfatın da sıradan çıxdığını bildirdilər. Bir sözlə, problemlər içində üzən kəndin problemlərinə aydınlıq gətirmək üçün üst tutduğu səlahiyyətli qurumlara. Bir iki dirəyin hardasa dəyişdirilməsi problemdir, amma bütün ərazi üzrə hardasa 2000-dən yuxarı bizim hesablarımız var. 2000-dən yuxarı dirək lazımdır. Belə məsələ müzakirə olunur ki, dirək olmayacaq, yeraltı kabellər çəkilsin. 2014-cü ilin ilk aylarında planlaşdırır o xətlərin dəyişdirilməsi. Çünki məsafə böyükdür, əhali artıbdır. Bu yaxdan kolxoz kooperativ mülkiyyətinin ərazisində keçən dirəklər indi vətəndaşın çoxsa həyat xüsusi mülkiyyətinə düşür, deyir ki, mənim həyatımdan keçməsin. Bu problem də var. İçməli su və qəsəbə daxili yolların probleminə gəldikdə isə dövlət proqramına uyğun olaraq yaxın 2014-cü ildə Vəndam qəsəbəsinin su çəkilişi həyata keçirilməlidir. Kanalizasiya işi problemi həyata keçirilməlidir. Yaxın 1-2 il ərzində həmin qəsəbə daxili yolların asfalt örtüyündən çəkilməsi gündəmdədir. Hesab edin ki, o yəqin ki, olacaq. Bir sözlə, ümid edək ki, gələn il Vəndam qəsəbəsinin sakinləri dövlət proqramının həyata keçirəcəyi tədbirlər sayəsində bu çoxsaylı problemlərdən xilas olacaq.